O bayramdır, mən satirafa son bir şey deyəcəm. Acaban biraz bəkdən deyəsiniz ki? Yaxşıdır. Neyim var o da? Yaxşı, onu mən yaxınım, ben yaxınım. Qənimətdir. Səs düşünür. Qənimətdir nə tapsın indiki vaxta, götür geçsin. Qənimətdir nə tapsın indiki vaxta, götür geçsin, fikirləşmə halaldır ya haramdır, tez ötür geçsin. Qabaq 7 idi, indi 5. Yağın şənbə, bazar yoxdur. Həmən 5 günlük ömrüysən, bazar şənbə ilə sür geçsin. Xuda dərgahına itdür deyirlər şeytan əslində. Xuda dərgahına itdür deyirlər şeytan əslində. Əgər dərgaha girmirsən, qoşur şeytana hür geçsin. Tükün tərpənməsin əsla dağılsa aləmi İslam. Tükün tərpənməsin hətta dağılsa aləmi İslam. Aşığından araz axsın, topuğundansa kür geçsin. Düşünmə ahirət var, yığ bu dünya malın hər yolla. Ayılma xabı qəflətdən, üşün daim bu cür geçsin. Namaz qılma, oruç tutma. Ürək olsun təmiz. Bir də qabağından pişik keçsə, yerə üç kəz tüfür geçsin. Bu ağzər söyləyən ədiyanı, bu ağzər söyləyən hədiyanı əsla qəlbi və salma. Əgər beynində artıq bir fikir var, sil süpür geçsin. Maşallah. Gəh biz fəsli baharın gülü ilə oynayırıq. Gahı biz fəsli baharın gülü ilə oynayırıq, qəfəsə gahı salıb bülbülü ilə oynayırıq. İsmətin darmadağın eyləmişik pərdələrin, indi bir tükdən asılmış tülü ilə oynayırıq. Dalbadal atdı rəqib, şeş qoşasından ələman, iləmizlə görəşib düddülü ilə oynayırıq. Var fələk zurnasının ağır, yüngül havası, ağırın salmı belə, yüngülü ilə oynayırıq. Elə bir cümlə qururlar, yozulur 50 yerə. Görəsən, harda qoyaq, vergülü ilə oynayırıq. Düşmən oynatdı at üstündə qılınc. Amma biz göbeyi çöldə qalan maygülü ilə oynayırıq. Bizə bağlandı mı, gəldi yenə də vedrə səsi. Sən nə çalsan da biz eyva gülü ilə oynayırıq. O qədər eyləmişik şatlığa şiddi yazar, ocağı söndürüb indi külü ilə oynayırıq. Allah səlamət versin. Azərbaycanın salamı.